Salam əziz xanımlar, bugün mən sizə möhtəşəm bir üz yumaq üçün təmizləyici yağdan danışacağım. Zərif təmizlənmə tərkibi efir yağları və şam ağacının qozasının yağı ilə zəngin olan bu məhsul bütün növ dərilər üçün nəzərdə tutulmuşdur. Hətta çox həssas dərilər üçün çox idealdır. Dərinin hidrolipid və pH balansını pozmadan bitki və efir yağları su ilə birləşərək yüngül köpüklənən təmizləyici emulsiya yaradır. Müntəzəm təmizlənmədən sonra quruluq və dartınma hissi haqqında unudun. Yağ sizin dərinizə məxməri və həm də nəm qalmağa kömək edəcəkdir. Məhsul heyvanlar üzərində sınaqdan keçirilməmişdir. Tərkibində sulfat, paraben, fitalat, mineral yağlar, süni rəngləndiricilər və nəfisliklər yoxdur. İstifadə qaydası: az bir miqdarda yağ göz ətrafı daxil olmaqla üzünüzə çəkin. İncə hərəkətlər ilə masaj edin. Çoxlu miqdarda su ilə yuyun və nəticədə möhtəşəm bir dəri. Dərinin rəngi açılır, körpə dərisi kimi yumuşaq və hamar olur. Məhsulumuz dərini yaşlanmadan qoruyur.